lisenziyanın hansı növləri var? Lisenziyalar ümumi və xüsusi olmaqla iki cür olur. Ümumi lisenziya fəaliyyət növünün bütün alt qruplarını əhatə edir. Məsələn, əczaçılıq fəaliyyəti ilə bağlı ümumi lisenziya alan şəxs, eyni zamanda dərman vasitələrinin istehsalı, topdan və pərakəndə satışı ilə məşğul ola bilər. Xüsusi lisenziya isə fəaliyyət növünün yalnız bir və ya bir neçə alt qrupu, məsələn, yalnız dərman vasitələrinin istehsalı ilə məşğul olmağa icazə verir. Hazırda İqtisadiyyat Nazirliyi tərəfindən 23 növ lisenziya verilir. Dövlət təhlükəsizliyindən irəli gələn hallar və maliyyə bazarları sahəsində lisenziyaların verilməsi aidiyyəti dövlət orqanları tərəfindən tənzimlənir.